Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirik. Qazaxıstan Prezidenti Kasım Cömart Tokayevin çağırışı ilə ölkəyə KTMT kontingenti adı altında böyük sayda Rusiya desant qoşunlarının yığdırılması hakimiyyətə vəziyyəti nəzarət altına almağa imkan verə bilər. Lakin xarici qoşunlarının Qazaxıstana yığdırılması Qazaxların böyük əksəriyyəti dəstəkləmir və Tokayevin ölkə daxilindəki imici üçün silinməz ləkədir. Bu fikirlər Azadlıq Radiosunun Washington redaksiyasının məqaləsində yer alır. Müəllif Bruce Banier qeyd edir ki, Qazaxıstanda 1986-cı ildə Sovet qoşunlarının kommunist hakimiyyətinə qarşı etirazları qanla yatırmasının 35-ci il dönümünü bu günlərdə qeyd etmişdilər. Həmin qanlı hadisələrdə yüzlərlə adamın öldürüldüyü bildirilir. Hərçənd rəsmi məlumatlarda ölənlərin sayının onlarla olduğu bildirilirdi. Tokayevin Rusiya qoşunlarını ölkəyə çağırmasını ABŞ-ın Qazaxıstandakı keçmiş səfiri William Corti belə şərh edib. Qazaxıstan xalqı başa düşür ki, terrorçu bandaların xaricdən ölkəyə hücumu yox. Korrupsiyalaşmış Trinaya qarşı üsyan baş verib. Rusiyanın hərbi müdaxiləsi Qazaxıstan sakinləri tərəfindən pis qarşılanacaq, çünki Qazaxlar öz ölkələrinin suverenliyini və müstəqilliyini qiymətləndirirlər. Hərbi müdaxilə iki ölkə arasında 30 ildir formalaşmış dost münasibətləri də zədələyəcək. Washingtondakı Rusiya və Avrasiya araşdırmaları üzrə Davis Mərkəzinin eksperti Nargis Kasanova isə bildirir ki, Tokayevin KTMT-yə müraciət etməsi dəhşətli qərardır və onun legitimliyini saxlamaq imkanlarını məhv edir. Mühacirətdə olan keçmiş Qazaxıstanlı bankir və nazir özünü etirazların lideri elan edən Muxtar Abliyazov Azadlıq Radiosunun qırğız xidmətinə müsahibəsində bildirib ki, formal olaraq KTMT-yə Tokayev müraciət edib. Amma aydındır ki, bütün məsələlərin Nazarbayev həll edir. Bu müraciət təcili olaraq edilib, çünki Almatada Amon və hərbçilər xalqın tərəfinə keçməyə başlamışdı və faktiki olaraq Nazarbayev başa düşdü ki, vəziyyət idarə olunmazdı. Onun güc strukturları qəfildən rejimi arxa çevirdilər. Belə situasiyada təcili olaraq Putinə müraciət edildi. Bir başqasına yox, məhz Putinə. Çünki KTMT adlandırılan təşkilat Putinin qoşunlarından ibarətdir. Bütün qalanlar isə boş şeydir. Görüntü yaratmaq üçündür ki, güya ölkələr yığışıb qərar qəbul edirlər. Xeyr, hər şeyi Putin həll edir. Abliyazov deyib, müxalifətçi bildirir ki, o Tokayevi yaxından tanıyan adam kimi qətə əmindir ki, bu adamın heç bir mövqeyi öz iradəsi ola bilməz. O sadəcə olaraq Nazarbayevin dediklərini yerinə yetirir. Lakin Putinin qoşunları Qazaxıstana daxil olandan tükdən asılı situasiya yaranmış olur və indi orada həll edici səs yekun qərarlar qəbul edən adam Putin özüdür. Çünki hətta Nazarbayev köhnə münasibətlərindən istifadə edib, onunla anlaşa bilirdisə, indi Putinin maraqları belədir ki, o istənilən an bu razılaşmaları ləğv edə bilər. Qazaxıstan ordusu isə hakimiyyətdə əminlik yaratmadığı bir vaxtda Putin nə desə Tokayev onu edəcək. Putin isə çox nəzakətlə, incəliklə deyəcək. Nazarbayev və onun adamları isə susacaq. Abliyazov deyib.